şousu Ford Bayart'da. İndi Azərbaycanın məşhur simalarından ibarət iki komanda üz-üzə gələcək. Onlar kimlərdir? 3 badam, 1 qız komandası. Şahin Atamov, karateçi, dünya və Avropa çempionu. Nərgiz Hüseynova, İqtisad Universitetinin Tələbə Gənclər Təşkilatının sədri. Eldar Qasımov, müğənni, Avroviziya 2011 müsabiqəsinin qalibi. Sənan Şəfizadə, teleaparıcı. Qladiatorlar komandası. Şəhriyar Əbilov, aktyor, şovmen. Nigar Cəmal, müğənni, Avroviziya 2011 müsabiqəsinin qalibi. Kənan Mahmudov, rejissor. Zabit Səmədov, kickboksçu, dünya və Avropa çempionu. Bəs bu təhlükəli meydandan kim məğlub, kim qalib çıxacaq? İndi Zaur Baxşəliyev və Mətanət Əliverdiyevanın təqdimatında. Ford Bayard. Gənclər və İdman Nazirliyi və Azad Azərbaycan Teleradio Şirkəti təqdim edir. Bura o qədər maraqlıdır ki, hə, Zaur? Çox maraqlıdır. Bura həm həyəcanlıdır, maraqlıdır, həm də ki, çox gözəldir. Havası da çox gözəldir, çünki buralılara şəldir. Gənclər və İdman Nazirliyinin təşkilatı dəstəyi ilə Ford Bayard'da siz ən baxımlı kanalda baxırsınız. Komandalar dəvət edirik. Komandalar! Paspartu, pastan! Paspartu! Hoş geldiniz uşaqlar, hoş geldiniz. Wow. Hoş geldiniz. Wow. Süpersiniz hər biriniz. Maşallah. Çox gözəl, əla. Yazdan görəsiniz. Çox yaxşısınız, çox yaxşı. Maşallah, maşallah. Hamısı div kimi, div kimi. Bizi nə gözləyir görəsiniz? Maraqlı oldu. Uşaqlar, biz kimi? Gladiator. Gladiator. Sizdə nədir? Bizdə isə 3 badam, 3 badam. Bizim komandanın adı 3 badam 1 qızdır. Çox maraqlı bir məqam gəlir çatır, amma bu çətin məqamdan sizcə kim çıxa bilər, hə? Siz kimi göndərəcəksiniz komandadan? Bizdən Nigar da kimi qızdır, haradasa gedəcək. Gəlin o zaman. Gəlin, qızdır dedik amma. Bəs siz? Mən əslində onların çox gözəl dueti olub, Avroviziyada birinci yeri götürüblər. Mən onu Eldarsız qoya bilmərəm. Eldarı göndərmək istəyirəm və bunları kim aparacaq burada? Kim aparacaq? Əlbəttə ki, paston aparacaq. Gedirsiniz pastonla, pastonla gedirsiniz. Uğurlar arzulayaq uşaqlara. Uğurlar arzulayaq və əsas məsələlərdən biri, buranın çox gözəl insanlarından biri, Monsieur Le Boul! Aspartu, getdik! Getdik! Getdik uşaqlar! Sağ-salamatsız. Əhvaruhiyyə yaxşıdır. Süper. Emosiyalar yaxşıdır. Süper. Biz bu gecə su bu keçə bilərik. Siz uşaqlar. Bir, iki, üç. Və gördüyünüz kimi bizim iki Eurovision qalibi.
İndi qalanın ətrafındadılar, daha doğrusu çöl divarındadılar. Onlar oxumaq qabiliyyətlərini yüksək səviyyədə göstəriblər, indi alpinistik qabiliyyətlərini göstərməlidirlər. Onlar hal-hazırda qalanın divarı ilə orada tutmaq üçün xüsusi yerlər var, həm də ayaq qoymaq üçün xüsusi yerlər var. Orayla bir pəncərədən digər pəncərəyə gedib, oradakı xüsusi qurğunu götürüb, geri qayıdacaqlar və orada xüsusi belə qab var, qutu var, onu açıb oradan sizə kodu deyəcəklər. Kodu deyəndən sonra siz burada kodları ağ komanda ağ şifrəni yığacaq, qara komanda isə qara şifrəni yığacaq və açacaq. Kim tez etsə bunu burada cədlik tələb olunur. Kim tez etsə açarı da birinci o götürəcək. Ona görə də cədlik yollardan olmalıdır. Yəni, Nicarı deyə bilərəm, Eldar 100% deyə ki, mənə lazım idi bu. Yaxınlaşım görüm, onlar hazırdılar yoxsa yox. Eldar, Nigar, hazırsınız? 3, 2, 1, getdi! Sağ ol, hə? Nigar, hə? Nigar divara hörümçək kimi yaxşı. Çünki Nigar 100% bacaracaq biz onu əliyik. Sizə eşidir. Nigar çox güclüdür. Məncə Eldar bacaracaq. Eldar bacaracaq. Eldar bacaracaq. Aşağı baxma! Aşağı baxsa pis olacaq. Düşsə balıqlara yem olacaq. Eldar bacaracaq. Eldar, hər şey yaxşıdır Eldar. Hər şey yaxşıdır, davay edin. Qabağdasan sən, davay edin. Qabağdasan, davay edin. Keç qabağdasan. Bir əsə qabağdasan. Bərabərdir, hər şey bərabərdir. Əlləni sağ ol, çatırsan. Az qalın. Əla, super. Eldar Dardal, Narat Oğlu dalda arxadadır. Evdə hər şey yaxşıdır, az qalın. Nigar, az qalın. Nigar qabağdasan. Götür. Mən Nigar yoldadır. Eldar hələ yarı yoldadır. Mən gözləyirdim. Eldar, davay Eldar, çatırsan Eldar. İndi. Eldar, gəl Eldar, dursan. Geri qayıtmaq var. Eldar. Ehtiyatla geri qayıt. Gəldiyin yola. Asan yola. Çatmısan, çatmısan Eldar, davay, çatmısan. Götür, qayıtmısan, həmin yolu qayıtmısan. Sən şifrən sən yığarsan, yaxşı. Nigar, tez et. Eldar, bir də, hələ iş yasa ol. Narlanlar mı Eldar? Eldar. Bu kimin ayağıdır? Eldar. Oooo, ilişdi. Tez elə. Oooo, Eldar keçirə. Bir də. İlişdi. Eldar. Nigar, tez elə. Nigar, tez elə. Tez elə. Eldar keçir. Çox asandır. İpi dağlanınca. Süper! Bir attım qaldı. Gözləyirik, gözləyirik inşallah. Hazır olun. Eldar da gələcək, hazır olun. Kodu söyləyəcək sizə və 6, 8, 4, 2 YES! Bravo! Gladiator! Süper! Uşaqlar, içəri verin pastana. Yaxşı Eldar. Gəl bura, gəl pasta içə, gəl! Necə oldu Eldar? Və sən ən çox qorxudan nə idi yəni orada? Gladiator! Suya baxırsın. Çox nəm. Sürüşkən idi. Divarlar, daşlar. Əsirəm. Amma süper edin Eldar, süper edin. Çox gözəl görünürdü. Əsas oydu ki, sən bunu bacardın və sən getdin, gəldin. Nigar, sən de, bax, o komandaya da göstərdin gücünü ki, necəsən. Ümumilikdə yaxşı hazır düşün. Süper idi. Necə idi Nigar, necə idi? Bax, nə hiss etdin?
Ayaqlarım titrirdi. Aha. Çox qorxdum. Yo, birinci dəfə baxanda belə aşağı qorxmadım. Sadəcə qorxurdum ki, suya düşəcəyim və o dəyişdirməyə sonra yaş gəlməsin. Ona görə qorxurdum ki. Qadına baxın görün, Eldara nə qəşəng yaraşır bu. Əsas məqam, baston. Bizim neçə açarımız var? Əhsənsiz uşaqlar, davam edirik, getdik. Gəlib çatdıq əsas məqama. Bura o qədər maraqlıdır ki, burada çoxlu kisələr var, kisələr var, kisələr var. Onun içində nə var indi? Mən sizi anladacam, amma gəlin görək kim gedəcək. Mən özüm seçmək istəyirəm. Yox, sən də yox. Sən də yox, sən dincəl. Mən zabiti seçirəm. Zabit, gəl bura. Deməli, mən səni anladıram, burada nə baş verir. Qapını döyəcəksən, ədəb ərkandan girəcəksən içəri. Və ora bir, belə desək, otaqdır. Orada çoxlu kisələr var. O kisələrin hamısını çölə atırsan, orada görəcəksən, qırmızı bir qutu var. Qutunu açırsan, onun içindən kağız çıxacaq. O kağızın üstündə, həmin o kisələrin üzərində ölkə, şəhər adları yazır. Uyğun axtarırsan ki, o kağızı da tutalım, yazılıb Azərbaycan. Sən o Azərbaycan kisəsini tapırsan, o kisəni açırsan, onun içindən yenə kağız çıxacaq. Orada da hansısa bir ölkənin adı yazılıb. Və sonda sənə göstərəcək ki, açar hansı kisədədir. Anlada bildim? Hazırsan? Bir, iki, üç, getdi! Diqqətli ol, gir içəri. Diqqətli ol, qalasın mən. Biz də izləyək buradan. Bunu açsın, başa düşünmürəm. İçəri daxil ol. İçəri daxil ol. İçəri daxil ol. İçəri gir, tutma içəri. İçəri gir. Yuxarı. İçəri gir, tap, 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 tap. Ay, sağ ol, meşokları atı. O kutu var aşağıda, onu götürə biləsən. Sonra girərsən içəri, gir içəri, sənə rahat olsun. Gir içindən at, Ravin. Gir içindən at, girə bilərsən rahat. Əla, gir içindən tulla. İçindən gir, içindən gir. Bax, bax, gedəcək. Bax, da azdır, tez. Ay, sağ ol, at biri-biri bayra. At. Ravin, suya gidəcək. Əla, əla, əla. Sən bunu bacarırsan. Göstərin, göstərin. At, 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 at. Sandığı götür, sandığı götür, çalış. Hamısını boşal, çalış. Boşal. Boşal. Sandığı. At, at, at. At sandığı. Nəyə bax var? Nə yazır? Buyuto istiqo. Nə yazımsa onu axtar. Göstərin, göstərin. Buyuto. Göstərin, də. Pardon, axtarım. Kömək eləyə bilərsiniz. Öncənin adını ne? Buyuto, nə bilim, nə? Yanında saxladın. Necə açsın bunu? Bir də təkrarladın. Adın təkrarla. Zamit, adı nədir? Buito. Buito. Taplayın tap onu. Haradan tapın? Siz də kömək eləyə bilərsiniz. Görün, haradadır deyin. Haradan tapın, deyin. Tap, içəridə at bayrağı isə çıx bayrağı da. Bayırdan çıx. Çıx bayırdan atın. Çıx bayırdan, orada bulaydan yavrum. Bayırdan, bayırdan. Düz gəlsin, düz gəlsin. Çöldədir, çöldədir. Ay sağ ol, orada. O yox. O yox. Odaya, odaya. Kapının ağzında. Kapının ağzında, kapının ağzında. Kapının ağzında. Kapının ağzında, gör. Buyuto, ha, budur. Ay, tez gəl, gəl, gəl. Aç, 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 ay Allah, çatmasın, çatmasın. Tez! Tez vaxtı mı? Rəyət edeyim, yoksa qalmasın. Yəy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 ə
Bəli, niyə axtarın onun içində, taxtanın içində? Taxtanın altında yazılır. Ay, ki, nəyi başdı bunun içində? Ay, sağ ol, oradan al, oraya yazılır. Aç onu, aç. Çıxar. Necə çıxın? Az alın, az alın. Çıxardın onu, çıxardın. Hə, indi, çıx, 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 Əyyum. Ne edək? Bir açarla getdi irəli, hə?
yaptınız. Zabit süper idi. Süper. Və biz davam edirik, əziz tamaşaçılar və Spartu. Necəsən? Süper. Uşaqlar, siz necəsiniz? Hər şey havada. Bir dənə getdik. Bir, iki, üç. Üç badam bir qız komandası indi özünü sübut eləyəcək və aranızdan bu yarışmaya kimi göndərirsiniz? Biz Sirgəli, həmin o bir qız Nərgiz sözünü deyəcək. Nərgiz! Gəl yanıma Nərgiz. Nərgiz, mən sənə heç vaxt polislərin əlinə düşməyi arzulamıram. Amma bugün sən istəsən də istəməsən də qoluna bax bu qandal taxılacaq. Görürsən də bunu, qandalı. Aha. Bu sənin sol qoluna taxılacaq. Hı-hı. Bax beləcə. Sağ qolumda yaralı. Bunu qəşəkcə bax belə biz bağlayacağıq. Aha. Və sən içəri girəcəksən bu durbayla, yəni bu gördüyün boruyla bərabər içəri girəcəksən. Orada maneələr var. Onları öz bildiyin kimi keçməlisən. Lazım olan yerdə açacaqsan, lazım olan yerdə bağlayacaqsan, amma sonuna qədər getməlisən. Buradansa siz artıq istiqamət verəcəksiniz. Hazırsan? Hazıram. Davam edin. Super! Nərgiz, hazırsan? Üç badan bir qız. 3, 2, 1. Getdik! Getdik. Basla. Keç. Allah, yaxşı. Get. Super, super. Açsa o bacarır. Hələ ki vaxt var, qoy getsin. Destekli uşaqla istiqamət verin. Super, hər şey əladır, çox gözəl. Elə şey var ki, açmaq lazım deyil. Olu açma lazımdır, açsa, Allah. Bir dən, bunu da açma. Açma. Yox, Allah, xarab. Şimdi yuvarı durmanızda. Nəyiz, ayağını tübbəyə qoy və hazır ol. Aşağıdan açma. Fırat yuxarı. Bax var hələ, tələsdirin. Oyunda yazıq olmur. Ayso, bir dənə yox. Yo. Biraz arını kem onu. Aşağıda indi. Oradan keçir, Nəyiz, oradan keçir sonra. Biraz da Fırat. Fırat, uranı açma. Nəyiz, açma. Fırat onu, Elvi, dəngi Fırat. Elvi? Fırat, onun deşiyi var, hə? O bir səqəl, Ayso, keçir oradan. Hə, keçsin, düz. İndi bu izə. Keçsin, dur. Bak var. Davay. Biraz gəl, dur. Bak var, hər şey əladır. Keçsin, az qalıb. Çox az qalıb. Al, Keç, az qaldı, biraz gəl, doldu. O bir səqə. Bacaracaq. Elim çıxdı axı. Yes. Çox təəssüf eləyirəm uşaqlar. Hal, Nərgiz. Nərgiz, sən içəridə qaldın, bilirsən. Müsyö Ləbul gəlir sənin yanına. Müsyö Ləbul onu hara aparacaq? Onu bilin ki, əziz iştirakçılar, yəni bu yarışmada bir dəfə içəridə belə qalmağa sarı kart göstərir Müsyö Ləbul. Artıq ikinci dəfə qalanda iştirakçınız içəridə, siz bir açarla dəyişmək imkanınız var. Müsyö Ləbul onunla bərabər çölə çıxacaq və onu gətirməyə gedib. Əslində, bu çox çətin idi. Çox çətin idi. Bu, elə də asan bir yarış deyildi. Az qalmışdı, süper. 5-10 saniyə. Müsyö Ləbul. Hər şey ala, dərgiyiz, bravo. Eyb yox. Sarı kart verdi sənə. Aha, elimdən çıxmışdı o. Yaxşıdır. Sən super idin. Uşaqlar, belə davam edəcəyik. Bundan da gözəl. 1, 2, 3. Supersiz. Paspartu, neçə açarımız var? Açarımız yoxdur. Getdik.
rəqib komandamızı. Belə də olmalıdır. Aha. Belə də olmalıdır. Sevinirsiniz. Qalacaqlar içəridə. Sonra bir-bir açarlar bizə yalvara-yalvara verəcəklər və biz yaxşı əlimi çıxardı çantaya. Gördünüz mən necə etdim. Amma sizdən görəsən bu oyunu kim bacaracaq? Hə, seçin, seçin. Seçin, tez. Mən? Sən get, mən getdim. Əmin sən? Növbə şəhəriyə. Qapıya gəlmin deyə. Yaxşı da, aparıcılığına keçirin. İdmançıların yerinə məni yollayırlar. Biz deyil, alınar və paston indiğimi hazırlayacaq. Sənsə gedirsən otağa, sənin ayağın altında xüsusi... Soldan vuruyorum. Sən mənə qulaq as. Ayağın altında... Sənə illərlə qulaq asıram mən. Yeraltı bu desək belə təkan olacaq ki, gedəcək. Amma sən zərbəni, orada bir ulduz lövhəsi olacaq, ora vurursan, orada kolmanın içində açar olacaq və açar düşməlidir. Yəqin ki, sən bunu bacaracaqsan, çünki komandanın irəli qalmaq üçün. Mən start deyən kimi, sən başlayırsan. Hazırsan? Ya Allah. Bir, iki, geçti! Mən Rocky-im. Əla, birində, əlində saxla sorabı. Saxla, əlində saxla. Cidinə. Əlində saxla, şarı saxla, sonra bir də vır. Bir də vır. Çocuklar. Əla, bravo, bravo. Çocuklar. Saxla. Şarı saxla, ay sağ ol, vur. Vur. Bir də. Saxla. Bir də. Şarı saxla. Vaxtı var. Şarı saxla, qoyma tərpənsin. Bir də vur. Əla, saxla, şarı saxla. Bir də vur. Şarı saxla. Saxla, şarı saxla. Nəfəs al. Əla, bir dənə dolar vursan gəlir. Tələsmə, vaxtımız var, tələsmə. Tələsmə, vaxt çox. Nəfəs al. Bir dənə də vur, nəfəs al. Tələsmə, Şəhriyar, tələsmə, vaxtı var, qaqaş, tələsmə. Bravo. Birində vursan düşəcək. Yaxşıdır. Tələsmə. Vaxt var, hələ. Çiğini çıxar qabağa, əla. Götür, götür. Düşdü. Ay, qaqaş, qaqaş. Açı qapılı. Yeah! Açar, anın. Əlimdə. Əla. Ay, da neçə tutuşdur. Aferin sənə. Baston, bizim neçə açarımız oldu? İki. İki. Elə isə getdi. Təbrik edirəm, əladır uşaqlar və belə də davam edirik. İndi bizə sizin ağlınız lazım olacaq ki, kim axı gözəl suallara cavab tapa biləcək? Kənan, qladiyatorlarla... Bizə də cazı versinlər, mən gedəcəm uşaqlar. Sənan. Təhlükəli gəl. Sənan, Kənan. Biz Sənanla Kənanı Pastonla bərabər müdrikin yanına yola salırıq. Alqışlayırıq. Kənan, möhkəm ol. Və ənə çansı cəld olun, ağlınızı işlədin. Mən bir yaxdan fikir verirəm, uşaqlar necə əziyyət çəkir. Həqiqətən də açar çox asan əldə olunmur. Hətta Buratino belə o zamanlar açarı, qızıl açarı əldə etməkdən ötürü min bir əziyyətə düşmüşdü. Karabas, Barabasın zadın əziyyətini çəkmişdi. İndi uşaqlar inşallah gəlib mənim yanıma çıxacaq və mən onlara elə bir sual verəcəm ki, o açar mütləq onlarla birlikdə Azərbaycana geçsin. Salam. Sizi görməyimə çox şadım. Salam əleyküm. Görürəm, bir aradan çox əziyyət çəkirsiniz. Həqiqətən də açar adama çox asan qismət olmur. Mən sizə bir sual verəcəm. Sualın cavabını bilən o zınqrovu səsləndirir. Birinci kim səsləndirdi, o cavab verir suala. İkinci cavab səhv olarsa, ikinci tərəf cavab verməyə də bilər, verə də bilər, qalib olur. Sualı verirəm. O deyiləndə sənə doğru kimi də görünə bilər. O deyiləndə sənə doğru kimi də görünə bilər. Aşkar olunanda isə çox acıdır.
onu danışanı mən də sevmirəm. O ayaq tutsa da yeriməz. Yalan. Düzdür. Yes! Kənan, fikir eləmə. Yox, canan sağ ol. İlərdən yalan. Uğurun haqqıdır. Sağ ol. Sağ ol. Uğurlar sizə. Mən bilirəm, Kənan uduzmağı sevmir, amma udana hörmət edir. Açarı əldə etmək çox çətindir. Bir daha təkrar eləyirəm. Buratina da çox əziyyətlər çəkmişdi. Kim? Gəlin uşaqlar, ürəyimiz çəkilir. Kim? İndi mahnımızı necə oxuyurdu? Uşaqlar bir qız. Səlam, təbrik. Açarı təqdim eləyirik Paspartuya. Paspartuya təqdim eləyirik. Atama söz verdim, mən və bizim neçə açarımız var? Ona şey verdim, şans verdim. Bir açarımız var, getdik. Hazırsınız? Əlbəttə, həmişə biz hazırıq. Sənan, bir dərindən nəfəs al. Ürəyin necə döyünür? Ay Allah. Sən ürəyin niyə döyünür? Sən ağılla hərəkət eləmişsən orada. Bu ürəyin niyə döyünür? Həyəcan var idi ki, bir qədər həyəcanlı idi ki, birdən düz demərəm cavabı. Ona görə uşaqlar birinci, əsas birinci idi. Dalı gələcək, ardı gələcək. Bura çox maraqlı bir yerdir. Ümumiyyətlə, paltar yumursan həyatında? Yox. Heç vaxt. Maşın var, maşın yür. Paltar ya maşın. Sən heç ağlında heç bir dəfə keçmişsən ki, görəsən mən o paltar yuyan maşının içində düşsəydim, nə baş verərdi? Yəni ki, yaxşı bir şey olmazdı. Yaxşı bir şey olmazsa onda səni ora göndərə bilmərik. Şahini yanıma çağırmaq istəyirəm. Şahin, gəl bura. Və çox maraqlıdır ki, bura iki iştirakçı girəcək. Yəni siz rəqib kimi yox, bir gücünüzü göstərəcəksiniz. Şahin birdən gücünü göstərir elə. Şahin! Və mən əminəm ki, siz orada gözəl bir yarışma çıxaracaqsınız. Çünki bu, içəridə bir paltar uyan maşın təəssüratı yaratan bir qurğu var. Böyükdür. Hər ikiniz də girəcəksiniz içinə, ox istiqamətində, yəni sağ tərəfə, içində qaçacaqsınız. Əlinizi məsləhət görərdik ki, heç yerə vurmayasınız. Çünki əgər əl toxundursanız, bu həm sizi ləngidəcək, tələstirməyəcək. Qaçırsınız ikiniz də eyni istiqamətdə və siz qaçdıqca su dolacaq kolbanın içinə. Yaşıl orada belə ox var. O yaşıl ox gəlib yaşıla çatanda açar tam yuxarı qalxacaq. Buna görə də sürətli qaçmaq lazımdır, tələsmək lazımdır və... Siz deyərsiniz onu. Buradan sizə istiqamət verəcəklər ox istiqamətinə, yəni sağ tərəfə qaçacaqsınız. Uşaqlar, bu deyir isə. Hazırsınız Şahin, Nərgiz, Şahin, Nərgiz. 3, 2, 1, getdik! Gidir, bəlkə məsləhət verəsən. Nərgiz, bəlkə Şahin təkəcəsən, bəlkə Şahin! Bəlkə Şahin! Bəlkə
Əl vurmasın məsələn. Bura əl vurmaq olmaz, əl vurdun axarısa. Nərgiz, əl vurmayın. Əl vurmayın bu barabana. Az qalır, az qalır. Əl vurmayın. Tez olun biraz, tez olun, vaxt gedir. Biraz tez olun, az qalır bax. Vaxt gedir, hələ yarıdır, yarıdır, vaxta bax. Vaxta bax, davay, davay, tez, tez, tez. Əl vurmasın. Əl vurmayın, əl vurmayın. Nərgiz, az qalır, Nərgiz, biraz döz. Az qalır, az qalır uşaqlar. Uşaqlar, biraz. Qaç, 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 qaç. Az qalır, uşaqlar, az qalır, bacan, az qalır. Qaçın, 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 qaçın. Qaç, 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 qaç. Qaç, az qalır, uşaqlar. Qaç, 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 az qalır, biraz aşağı götürə bilərik. Əl vurmasın. Əl vurma, əl vurma, az qalır. Aşar çıxdı, aşar çıxdı, çıxın. Tez, tez, tez. Götürün, çıxın, götürün, çıxın. Süper ediniz, süper ediniz. Açarı veririk. Açarı veririk. Paspartu. Paspartu, bizim neçə açarımız var? İki açarımız var. Getdi inşallah. Süper ediniz, getdik. Çox maraqlıdır. Bu otaq isə digərlərindən daha maraqlı və bir balaca da çox soyuqdur. Soyuq demişkən, kim gedəcək bu soyuq otağa? Mənim bəxtimə mən. Biz olacaq. Digər gedəcək. Açarı mütləq əldə etməlisən. Çünki artıq 2-2 hesab bərabərdir. Bu otaqda səni nə gözləyir? Buzlu, çox buzlu bir məkan gözləyir. Deməli, əvvəlcə uzunsov dar bir akvariumdur. Sən onun içərisində keçməmişdən əvvəl yuxarıda görəcəksən açar var. Qıfılla bir yerdə onu belə açarı darta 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 borulardı xüsusi. Amma baş nahiyəndən gir ki, sən rahat çıxa biləsən. Sənin qarşına açarı da darta darta. Hara, hansı istiqamətə götürdün, boru səni aparacaq. Sən üşüməyəcəksən, çünki sən belə arıq olmağına baxma. Çox isti və güclü qızdır. Hazırsan, amma gözdə mən start verim. Birinci başından sonra. Beləliklə, Niyə? Elə olmalıdır. Getdi. Bir, iki, üç. Monitordan sənə baxırıq. Dəqiq, akuratlı gözün dəqiq baxsın. Hara gedmək lazımdır. Sürətli şəkildə. Axtar, əla. Başınla, başınla. Başınla. Əla, get. Get axıracaq. Super. Əla. Çevir, aç onu. Tez, sürətlə. Əla, get. Əla, get. Super. Soyuq olmağına bakma, kraflarda sürüdü, narahat olma. Əla, əla. Çox hızlı doğra, Başa düşürük, çox hızlı. Ne sonra çox hızlı, ya ki, bu mümkün çıxı. Hava dinlik, gel əla, soydum dinlik. Yavaş, yavaş. Əla, sürüdü. Bak, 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 bak. Kızdan narahat olma, ya, değiş, yakma. Ayağımla, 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 ayağımla. Ki, bakma. Birinci soyuqdu. Gel, bırak, bırak. Əla. Düz gedirsən! Tap, tap, ayıqsan! Gel! Düz, düz, düz! Düz, düz! Apar, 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 apar! Əla, əla, az qalın! Tez apar ki, tez çıxarsan su ucundan! Çox olmasın sənə! Əla! Çıx! Çıx, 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 çıx! Aç, tez ilə! Tələsmə, tələsmə, rahat ol, tələsmə! Vaxta! Tələsmə! Kifayət qədər vaxtın var, tez elə! İndiyə yazdıq bizə. Can, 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 can! Buna aparmaqla qurub, quruda çıxın. Açar, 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 açar! Aferin! Paston, bizim neçə açarımız oldu? Üç! Elə isə Paston, getdi! Biz
Davam eləyirik, maşallah. Növbəti komanda yəqin ki, biraz yer qazandı və düşünürəm ki, burada da yaxşı olacaq, maraqlı olacaq. Bura, Eldar, səni göndərmək istəyirəm. Gəl yanıma. Mən səni orada təsəvvür eləyəm. Bu səndə çox gözəl alınır, o qışqırmaqla. Eldar, sən bu otağa girəcəksən, bu otaqda bax bu gördüyün romb şəkilli figurdan, romb şəkilli figurdan iki dənəsi var, hansı ki üstündə kodları var. Sən kod olanları axtaracaqsan və içərdən çölə kodu söyləyəcəksən. Və uşaqlar isə burada kodu yığacaqlar və açarı götürəcəklər. Otaqda hər yer axtarmalısın. Amma orada səni nələr gözləyir? Bax, bunu içəri girəndə biləcəksən. Bax, hazırsan? Bəli, daha hazıram. Süper olacaq. Yolla. Üç badam bir qız, Hazırsan? 3, 2, 1. Getdin. Davay da, davay. Aynen. Aa, çox maraqlı otaqdır. Yəni, o hər yer axtarmalıdır. Zavis görürüm. Stey görürüm. Vaxt yox, sağ ol. Qorxma, hər şey əladır. Bəlkə şkafı axtarsın? Şkafı, şkafın qəfələrini açırarkən. Birinci şkaflar, qutular, onlara bax, Eldar. Məncə o şkafa baxsın. Vay, vay, vay. Figurlar damızı, boş figurlardır. Eldar, usta, qorxun, sakitləş, Eldar. Eldar, Kamina. Şkafı, şkafı açmaq lazım, uşaqlar. Şkafı açdı, baxdı. Eldar, burada şey var, səbət var, onun içində bax. Səbətin içində bax, Eldar. Məsləhət verin uşaqlar. Eldar, səbət, hamısı səbət. Kaminin qabağında səbət. Kaminin qabağında. Kaminin qabağında səbət var. Olsun. Olsun, gözlədir. Eldar, kaminin qabağında səbət var. Arzada səbət var, bura bax. Olsun, bir balaca gözlədir. Yaxşı, yaxşı. Eldar, yaxşı, yaxşı. Arxada səbətə var, səbətə. Eldar! Diqqətli, baxın uşaqlar. Qutu axtar, qutu, qutuların arasında bax. Orada bəlkə var, gəl qoy baxsın. Diqqətli bax, diqqətli bax. Divarda şkaf var, bəlkə. Divarda şkaf var, bir dənə Eldar şkafa da var. Divarda şkaf var, şkaf. Eşidir. Qapıya deyin, qapıya deyin. Gəlməndir. Eldar, orada səbət var, kaminin qabağında, ora bax. Ara? Kaminin qabağında səbət var, səbət. Hə, səbətə var, səbətə, aysa. Diqqətli olsun uşaqlar. Diqqətli ol, diqqətli ol, birdən gözündən qaçaq. Necə? Şkaf var, divarda şkaf olmalıdır, şkaf. Divarda şkaf var, gəlsin şkafa yaxın. Bəki, divar açılır. Yaxın gəlsin şkafa. Açardı burada. Yaxın gəl şkafa, divarda şkaf var, orada bax. Skeletin arxasında şkaf var. Dar ona bax, ona bax. Ona bax, ona bax. Misyon la bul. Orada skeletin arxasında. Orada da bir dənə şkaf var. Aa, aç, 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 aç. Orada Bəki, bax, bax. Nöqtə, nöqtə, 4, 2. Hə, 4, 2. Nöqtə, 4, 2. Hə, obisini tap, obisini tap. Obisini tap, skeletin üstünə bax, orada nəsə qutu var. Skeletin üstünə bax, orada skeletin üstünə başı üstünə. 4, 2. Uzanan skeleti başı üstünə bax, uzanan skeleti. Uzanan skeleti başı üstünə qutu var. Mən heç nəyə eşitmə. Çıxardın uşaqlar. Eldar, çıx, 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 Eldar, çıx. Qalmadı, qalmadı. Eldar. Amma indi çox bilmək istərdim, haradadır o ikinci. O içərdə idi Eldar, hər halda onu axtarmalıydın sən. Ümumiyyətlə, ən çox qorxudan səni həyəcanlandıran nə oldu? Misyonəbul. Bilirdin ki, orada ola bilər kimsə, yoxsa ümumiyyətlə? Yox, bilirdim ki, hansı bir kukla ola bilər, amma... Açdın qapı. Hə, inanmazdım ki, bu misyonəbul. Çalışırdım ki, heç baxmayım o içəri. Amma təəssüf eləmir uşaqlar, qarşıda hələ bizi çox yaxşı yarışmalar gözləyir. Bizim paspartu neçə açarımız var? İki açarımız var. Getdi uşaqlar, getdi.
hazırlayıram. Çox nigah. Gördün də qızımızı. Təbrik edirəm. Dağ parçasıdır, dağ. Təbrik edirəm. Üşümürsən? Vı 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 vı. Çox heyecanlıydım. Çox heyecanlı ürəyim. Yox, maşallah bacardın. Bacardın. Çox sevinir. Bacardın və indi biz iki iştirakçımızı bir komanda bizdən. Mən Sənanı göndərəcəm yenə. Ah, Sənan. Onun adına uyğun. Sənan. Yola salırıq içəri biz iştirakçılarımızı. Kenan. Getmiş uğurlar. Üç badan bir qız. Sənan elə gedir, elə ki, onu harasa bir ölümə göndər. Sən elə yola saldın, amma anlatmadın bu nə oyundu axı, hə? İndi anladacaq bu nə oyundu. Mənə maraqlıdır, mənə maraqlıdır. Tamaşaçılarımıza da yəqin ki, maraqlı uşaqlar, onlar özlərinə orada pilləkənlər düzəldəcəklər. Yuxarı qalxacaqlar və oradan sizə kodları söyləyəcəklər. Siz burada hazır olmalısınız. Dedikcə, cəld şəkildə kodları yığmalısınız. Bizdə kodları açan, şifrələr açan... Nigar olacaq yəni. Nigar burada banka göndərəcəklər yarmağa, şifrə açan. Onun üçün qorxulu seyf yox. Deməli, qaralar və ağlar. Bəli, qaralar və ağlar. Sənan, Kənan, hazırsınız? Hazırım. 3, 2, 1, getdi! Dəstəkləyin uşaqlar, dəstəkləyin, dəstəkləyin. Sənan, sürətli, sürətli! Sənan, aşağılar yoxdur. Sənan, yuxarı, aşağılar başla. Sənan, yuxarıdan başla. Get, Kənan, get. Sənan, aşağıya qoyma. Kənan. Kənan. 1, 5, nöqtə, nöqtə. 1, 5, nöqtə, nöqtə. 75. Kənan, gələ. 75, prosto 75. 1, 5, nöqtə, nöqtə. Get, Sənan. 75. 1, 5, nöqtə, nöqtə. 75, bəs salam, 75. Get. Get, anladım. Çəkiləydə alam. Qalaq, qalaq. Kənan, sürətli sən, nə yalan? Belə də gir. Axıracaq. Səndən yalnız gələ bə, tez. Ən çətin an gəlir. Axırıncını tap, balsaq. Yəni, bu çətin bir yaşıq. Zarama, biz necə gedərdik? İkimiz də, bizi yoxan. Kənan, davam elə. Şansın çoxdur. Yıxıldın mı? Sənə, aşağıda ikisini də götür. Tələsimə, Kənan, tələsimə. Kənan, tələsimə. Sən çox gəlir. Ələsinə! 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 Axıra kimi getməlidir! Sənə qırılıcıyor! Axıra kimi getməlidir, elə olmaz! Elə olmaz, uşaqlar! Uşaqlar, başa salın ki... Axıra kimi getməlisən, elə şey olmaz! Cığallıq sayılır, tez elə! Axıra kimi pləkəni düzəldib getməlidir. Sənə ortayla sal, ortayla! Kənan, sən bir çizdiyi eləmə, git axıraca! Sənəm! Davay, davay, sənə! Şans yenə də səndədir. Amma turbanı qarına salmaq olmaz. Sırayla sal, get, əziyyət çəkmə. Qarındakını götür, sal ora. Biraz yorgunluğu al, sonra gel. Kabırtı topmuşlar. Rahat olma. Kalan git, git. Zabit derin, ne ben gelirdim oran, ne dırmaşardım oran. Ağır olma, ağır oldu o ceset edin. Kalan. Kalan, davay. Sadan bir tane yiyi koysu ve asrını... Yerdeki durmanı götür. Aaa, uşaqlar çıxın, açar yandım. Çıxın, çıxın. Aha, vaaaaaa! Dəhşət çəkdiniz, dəhşət. Çalar, süper ediniz. Süper ediniz. Durbanı qoy, durbanı qoy. Kənan deyir ki, dəhşət çətin idi. Asan boyunda heç nə yoxdur. Çünki bura Ford bayardı. Və hal-hazırda mən istəyərdim ki, elə burdanca öz iştirakçımı növbəti oyuna hazırlaşmaq üçün Nərgizi göndərirəm mən. Nərgiz yaralanıb, ona görə bir balaca ehtiyatlı olsun. Nərgizi göndərəcəm. Nərgiz.
Açar getdin növbəti oyuna hazırlaşmağa. Və bizim neçə açarımız oldu? 2. Getdin! Bizim neçə açarımız oldu? 3. 3. Çox maraqlıdır. Mən bilmirəm onun içində nə var, amma ora düşən biləcək ki, orada nə var. Kim gedəcək ora? Kim risk eləyəcək? Mən. O. Bu deyil mən getmirəm. O deyil mən getmirəm. O deyil mən getmirəm. Sən gedəcəksən Şəhriyar. Dedim, qorxuram. Dedim ki, nə var orada? Qorxma. Mən də bilmirəm nə var. Mənim deyəsən ən qorxduğum yerə göndərirlər məni. Bilirəm ki, orada sən şifrələr tapmalısan ki, burada mütləq o şifrə açılsın və növbət açar sizin olsun. İşin var açılması orada. Çöylər ola bilər. Bilmirəm, ne? Onun içinə düşməmişəm. Bütün maceralar orada baş verəcək. Sadəcə iki qutu var. O qutuları ikisini də birdən açırsan qapılardır. Hı. Və orada sənin qarşına çıxacaq. Nə? Çıxacaq və görəcəksən ki, orada şifrələr var. Sən onlara baxırsan, qaldırırsan belə və şifrələri bir-bir deyəcəksən. Qalan iş sənlikdir, Şəhriyar. Səsim də tutulur, özüm qorxuram. Enerjim qaçdı. Elə isə, uşaqlar, uğurlar arzulayırıq. Şəhriyar, düş aşağı, sənə uğurlar. Ooo, ilanları görürək. Getdi, getdi, getdin, getdin. Ay, qorxuldu. Vaxt başladı uşaqlar, siz diqqətlə izləyirsiniz orada. Qutunu açanda nələr baş verəcək, şifrəni görür. Haradadır qutu, hara gedməliyəm hələ? Düş, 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 düş aşağı. Orada... Bir, iki... Axtı, ilanların altındadır, ilanların qarnına bax. Başından yapışma, quyruğundan yapış. Quyruğundan yapış. Ya, qaldır, qaldır, qaldır. Yoxdur. At qırağa, at qırağa, at qırağa başqa ilan götür. Başqa ilan götür. Başqa ilan götür. Ay Allah. Ay Allah. Şifrəyə bax. Şifrəsinə bax. Tapa bilməm şifrəsi at. At qırağın da başqasına bax. Başqasına bax. Şifrəsinə bax. Bax. Yo, yo, əvvəldə olma, axırda da olmur. Şifrə. Tələsmə, tələsmə. Tələsmə, tələsmə, tələsmə. Şifrə, yoxdur. Şifrə. Şifrə. Baxdım sonra da. İcazə ver baxım, icazə olar. Olar mı sən baxım sənə? Deyin, kömək eləyirdim. Ofisinə bax, qaldır, başından yapışma. Başından yapışma. Şifrə. Necə yox deyə? Baxsın o bir qutu. Başqasını, başqasını. Başqa qutulara bax, başqa qutulara bax. Cəld ol. Cəld ol, cəld ol. Bir, iki. Cəld, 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 cəld. Cəld, bax, nazikdə çətin ola. At qıraq, at kənara. At kənara. 2.82! 2.82. Başqasına bax. Yenə var! 2.82. Yox, 2.82. Yenə var! 2.82. Bax, bax, başqasına bax. 2.82 lazımdır, öldürlər. Tələsin, tələsin, tələsin. 2.82 gəldi. Başqa, bir dənə qalıb, bir dənə qalıb. Birini də tap. Baxıram. Bu mənə vurmaq istəyir. Bir dənə qalıb. Yerdə gəzənlərə də bax. Cəl, cəl, cəl. Yerdə gəzənlərdə duramlar. 74, 2.! Eşitdik. Gəlim! 74, 2 nöqtə. 74, 2 nöqtə. 74, 2 nöqtə. Ay, düz deymişəm bir az! Qayıt. Qayıt, qayıt, qayıt. 2 nöqtə, orada nə? Qayıt, qayıt. Mən düz dedim də ikisində. Kodu tapmayın, düş, düş. Yeşil dur. Yox, səni başa düşünəmək mənə. Düş, düş. Yoxdur nöqtə. 2.82! 2.82 2.82 bax. Nöqtələr. Yazdınız? Bildim. 71-ci hansı idi? Ay qız 2.82. Yeha! Oh! Ah! Bu nə idi?
nə idi? Mən tapa bilmirdim onu. Aferin, aferin, aferin. Əybi yox. Aferin. Necə idi? Şəhriyar, necə idi o canlılarla? İki nöqtə. Amma iki nöqtə yox, iki dənə nöqtə deyərlər deyəndə. İki nöqtədə nə dəxli var? Yox, nöqtə, nöqtə deyil. Sən içini biz iki dənə, iki yedir. Əsas oldu ki, açarı əldə etmişsiniz. Nöqtələr qaldı geridə. Sənin nə təsiratı var idi? Nəzər alsaq ki, hamımız qorxuruq o inşallah. Bir anda hələ bildim ki, bir ilanı götürəndə o üzümə çox baxırdı. Edim indi tutacaq bu yekə burnundan. Qorxmadın ki, Şəhriyar, qorxmadın. İlan bu anda ilan məndən qorxdu. Özünüz gördünüz də. Baston bizim yaşarımız aldın! Getdi baston! Mahnımızı oxuyuruq. İçmədən bir göz, içmədən bir göz, içmədən bir göz. Mən bir şey söyləyim sizə. Bəlkə Sənan, sən orada içəridə yarışanda mən sənə baxırdım və hər bir adam deyir ki, niyə eləyirsən, mən də eləyə bilərəm onu. Amma sən nə idi orada təəssürat yəni? İnan ki, zar, mən də televiziyada baxan idim, asad, amma çox çətindir, getdikcə qalxdırdı. Nəyə ən çətin idi? Bax, orada dırmaşanda nəyə ən çətin idi arxasında gedən? Ən çətin artıq 5-ci, 6-cı pləkəndən sonra əllər dözmür artıq saxlamağa. 4-cü çıxanda görmüş, gücüm yoxdur, taqət yoxdur, zar, alınmır. Nərgis, hazırsan? Bəli. Kibrilərim onu yapıram. Kibrilər o qədər uzundur ki, şey yaptı sən belə. Gözlüklərə belə. Eynəyə. Hazırsan? Səni göndəririk bura. Bilirsən ki, suyun altına girəcəksən. Üzgüçülüklə aran necədir? Yəni, bacarsan yoxsa yox? Bacarıram. Bacarsan. Rəqsi bura qədər bacarmırsan. Yəni, onu gördük. Qaçmağı da bacarmırsan, amma üzməyini görə necə olacaq? Və orada bilirsən də xüsusi bir yer var, girəcəksən ora, sonra orada görəcəksən ki, bir qurğu var, həmin o qurğunu açacaqsan, 4 orada açmaq yer var, açacaqsan və şarlar həmən qalxacaq yuxarı. Şarların üzərinə şifrələr yazılıb, şifrələri oradan təbii ki, nəfəs almaq yeri var oradan. Uşaqlara söyləyəcəksən, uşaqlar, siz də diqqətli olun, hazırsan? Hazıram. Paspartu! Sənmişdi, getdim. Uğurlar, uğurlar, getdin, getdin. Və Nərgiz gedir, yavaş-yavaş, Nərgiz. Yaptı. Sənə qurban olaram, Nərgiz, itirdik səni. Hazırsan? Hazıram. Hazırsan? Hazıram. 3, 2, 1, getdi! Və buradan baxırıq Nərgizə. Görək necə olacaq, necə. Uşaqlar, dəstəkləyin onu, yəni, siz suyun altında olanda dəstəkləmək ehtiyacı yoxdur, çünki o sizə eşitmir. Amma kosmos enerji bir zaman. Güc, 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 güc. Nəyəsə, görürsünüz orada nə ilə deyilir. O bacaracaq onu, mən inanıram. Hə, inanırsınız bacaracaq? Keçməlidir, o keçməlidir. Bizə bu aşar lazım. Siz onu dəstəkləyin buradan, dəstəkləyin ki, o sizə eşitsin. Əla, əla, süper! Hər şey yaxşıdır, hər şey yaxşıdır. Neynir? Neynir siz? Başınız çıxır orada neynir? Siz ona kül neynir? Tələsmə, oraya yoğulacaqsan, tələsmə. Davay, Zəxacı, şey, girmişim. Sən orada olsaydın, bacarardın onu yəni. Su ilə aram çox yaxşıdır. Yəni... Bacarardın ya, bacarmaz. Məsləhətlərinizi o nəfəs alındı. Əla, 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 əla belə. Əla, əla. Neynir orada uşaqlar? Görürsünüz, neyir olacaq? Bol, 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 bir rəqəm çıxsın. Hanı? Düzdür. Mən görə bilmirəm. Axıncı qaldı. İndi hansı çıxdı? Hansı çıxıbsa söyləsin. Nərgiz, iri-iri nəfəs al, iri-iri. İri-iri. Nərgiz, iri-iri nəfəs al. Az qalım, Nərgiz, az qalım. Bəlkə çıxanları söyləsin sizə yəni. Rəqəm var orada. Hə, hə. Açır, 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 açır. Həlal olsun, Nərgiz, bacım. Sən hazır ol. Üçdəyəsən. Bəlkə ona bir məsləhət verəsiniz. Bilə! Biri qalın. Gözlə qoy, birini daha. Biri də var! Hə? Hə, hə. Biri də var! Hər, hər, rəqəmləri deyək. Axırıncı qalıb, axırıncı bas. Rəqəmləri deyək. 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 Biri də var! Biri də
orada. İndi neyin yerdi ki o? Neçəsini açdı? Biri qalıb, ortadakı qalıb bir də. İkisi açıldı. Birinci görürsən. Niyə belə göstərirlər? Niyə aşağını göstərirlər? Baxırıq diqqətlə aşağı da çıxır. Görmürsən kameranı? Həngiz. İndi görəcək. Gördün nəsə? Ne, gördün? Nəsə gördün, soruşun bəlkə. Rəqəm nəridir? Nərgiz. Az qalıb, 10 saniyə, 10 saniyə çatıracaqmış. Baxa qədər. Onu görmək üçün nəsə etməlidir, bir dənə soruşun bəlkə. Orada nəsə var. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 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
Onun qolu dikdir. O nə etsin ki, onun qolu elədir? Zabit, qalırsan, qoy. Zabit, açar. Keçim sizə. Keçim, açmayın. Etələdəm. Zabit, açar. Ya, nəzərinizdə çatdırın, Zabit uzun müddət kickboks vurduğu üçün buralardan zərbə alıb. Ha. Utandı deməyə, qolunda dirsəyində travma var, amma hər halda yoxdan düz. Düz deyil axı. Yox, qatlanırıq, onu belə qatlanırıq. Qatlanırsan, qatlanırsan. Şahin, sən bacaracaqsan. Zabit. Sən onsuz da Bədir Harini udmusan. Şahin çəmpiyon, Şahin çəmpiyon. Zabit axıracaq. Zabit yarışlasan. Zabit, son əlüq dönümə qoy. Son əlüq, ay, sağ ol. Saxla. Zabit. Saxla. Qaldır. Zabit. Qaldır, Zabit. Zabit qoy yerə, Zabit qoy yerə. Zabit, güç səndədir. Zabit sönür, Zabit sönür. Gözəl oyun çıxardınız. Eşq olsun Şahin. 200 də təbrik edirəm. 200 də. Eşq olsun. Hala Şahin. Şahlar. Çox çətin idi, hə? Böyük məmnuniyyətlə bu açarı sizə təqdim edirik. Və bizi indi qarşıda bizi... Mətanət, sən o gözəlliyi görmək istəmirsən. Böyük bir xəzinə gözləyir. Oo. Xəzinə, pələnglər, Monika. Qastor, bizim neçə açarımız var? Dərd, beş! Getdi inşallah! Getdi! Burada çox maraqlı bir şey baş verəcək. Burada siz o bayardları görəcəksiniz, qızılları, bayardları. Göydən necə onlar töküləcək, siz onları necə toplayacaqsınız. Bu çox həyəcanlı bir məqamdır. Final məqamıdır və düşünürəm ki, bizim komanda... İnşallah. 1, 2, 3, hazırım biz! Heç də belə güvənməyin, sizin hələ 3 açar əldə etmək, belə desək, imkanınız var, o da ki, vaxt aparır, amma bizim komandada yalnız 1 açar və biz qalib olacaq! 3 badam, 1 qız! İndi vaxt gəldi çatdı Monikaya! Monika! Şiirləri, pələngləri yığışdır. Wow, Monika pələngləri... Şiirlər burada olacaq. Yox, onlar orada olmayacaq. Pələnglər burada olsa da problem yoxdur. Və Monika pələngləri yığana qədər onu söyləyək ki... Oxdular. Sizin 3 açar çıxartmaq şansınız var buradan. Və onlarınsa bir açar çıxartmaq şansınız var. Qapı açılır, zav, qapı! Açıl! Açıl, sizam, açıl! Bravo!
Monika bizi gözləyir. Monika bizi gözləyir. Çox səbirsizliklə. Monika möhtəşəmdir. O şirin başını necə çevirir? Elə bir ki canlı. Gedəndə onu Azərbaycana aparaq özümüzlə. Mən apararam, problem yoxdur. Zahir subay deyil. Mən apararam, problem deyil. Monika şirlərsiz dayana bilməz düşünürəm. Fərdi Bakıda da var çox güdə şirlər. Amma onlar onu tanıyır. Monika! Kimlər də tanıyacaq elə? Pələngin başını çevir. Hazıram uşaqlar. Monika! Pələngin başını çevir. Görsən, mən deyəmdən sarıydım. Sən git, pat-pat deyəmdən. Və gözləyirik. Açarları götürməyə. 3, 2, 1, getdi! Təəssüratlarınız maraqlıdır, içəridə nə baş verirdi? Yəni, ən maraqlı bu müsabiqə idi bu Fordboya. Doğru, ən maraqlı. Ən maraqlı nə qaldı? Harada maraqlı olacaq? Açarları götürmüş, artıq Nərgiz bölüşür ki, açıb, biri qalıb, onu açıb götürəncə artıq bir qədər vaxt səhvlədi, amma... Şahin, döyüşmək yasaddır, yoxsa açmaq yasaddır, döyüşmək. Fəqəsinin öz çətinliyi var, əlbəttə müsabiqədə məsələn yarışmağın yarışmaq. Biz burada biraz gecikdik açarda, biraz dala düşdük. Ona görə bizi vaxt 3 açar qazanılacaq vaxt itkisinə. Nərgiz Bayart müharibəsi veteranı adı vermək olar. Çünki bir qolu, 52-ni, 2 ayağı artıq o hazırdır. Amma mən deyilməyə baxmayaraq, mən həqiqətən fikirləşirəm ki, Eldar demişkən, bu həqiqətən ən gözəl oylardan biridir. Bizə nə təəssüratlardır, Nigar, səndən başlayaq? Biz ekrandan baxanda, televiziyada baxanda, siz həyəcanlısan, baxırsan, amma real həyatda daha da heyecanın çoxdur və doğrudan da mənim çox hoşuma gəlir. Amma sənə deyim ki, çox super idin o buzun içində. Çox sağ olun. Çox gözəl göstərdik. İndi birinci kim sizdən başlayaq? Üç badam, bir qızın qızılları gəlir. Qızın qızılları gəlir. Maşın cehizi var. Ümit ay kəlimi. Biri qaldı, onu da. Və tabloya baxırıq hamımız. Mən itələmədə, yuxarıda pələng şəkli olan tabloya. Orada biz görəcəyik ki, diqqətlə baxırıq. Üç badam, bir qız
komandası neçə kilo qızıl yığdı? Aha, bayağı bizim yığdı. Bayardlarımızın sayına bayağı. Baxacı. Görürsünüz. İndi gələcək. Aha. Yəqin ki biləcək. 680-dən! Süpersiniz, süper. Ən əsası möhtəşəm oyun çıxartdınız burada. Nigarın cəhizləri gətirir, xaşır. Nigarın cəhizləri. Və görək, qladiator nə qədər bayar toplaya bildi? Maşallah, maşallah. Ağlar da götürə bilmirlər bunlar heç. Kızıl zavallığı satın almışıq. Baxırıq tabloya. Zabitin o qollarının arasında nə qədər qızıl yığılır? 1100 nəfər. Yo, elə də olmaz amma qalibi 680 var. Çox mini keçəcək. Nə danışırsınız? 1200. Baxaq. Bəlkə də 2000 zədə. Yo, yo, 1150 zədə. 1100 sanki. Aha. Yo, yo, çoxdur. Mini keçməlidir mütləq. İnanmıram. Mən inanıram. Mənfiyə düşəcək. Bir zərgər kimi. 1550 bayaq qladiator. Təbrik edirik. Fərq etməz. 680-di, 1580-di, lap belə 2 milyon olsun. Təki nə olsun? Azərbaycan qalib olsun. Bəli, bravo. Yenə qalır. Biz yalnız sağollaşırıq. Düz bir həftədən sonra yenə də Ford Bayard olacaq. Bura çox maraqlıdır. Adiyan, sağ olun.